Axşamınız xeyir, salam. Sizə ad günümə düzənmiş, sadəcə mənim gec götürdüyüm hədiyyə paketini bölüşmək istəyirəm. Faberlic-in Murmur seriyasına aiddir. Demək olar ki, burada Murmurun ten paletini görürsünüz. Bu arada Taymur adına bu qeyri-adi hədiyyə üçün də təşəkkür edirəm. Çox sağ olsun. Burada pudra görəcəksiniz. Qəşəng açıq rəngində pudradır. Sadəcə mən zaqar aldığım üçün biraz ağarana görə işlədə bilməyəcəm. Qışda inşallah bunların hamısını işlədəcəm. Çox gözəl bir pomada. Gül qurusu rəngindədir. Həm yay, həm də qışda istifadə etmək olar. Bu da həmçinin Murmur kolleksiyasından parfümdür. Çox gözəl iyisi var. Vanilya və kokos iyisini verir. Hətta burloku da var yanında. Sonra liner, parıldaq göz lineri. Sonra yenə Murmur seriyasından tuş. Bu da həmçinin tonalli. Bunların hamısını qışda istifadə edə biləcəm. Və axırda dodaq karandaşı çıxacaq. O da həmçinin gül qurusu rəngində. Təşəkkürlər.